Davam edirik. Təbiətə təsir gücünü azaltmaqla təbii şərtlərdən istifadə. Çətin görünür, amma mümkünsüz də deyil. Azərbaycanda da bu sahədə dünya təcrübəsi öyrənilir, həm də tətbiq olunur. Müxtəsər sözümüzün bir canı var. Dünyada olduğu kimi tarix boyu Azərbaycanda da geniş vüsət alan dağ mədən sahəsindən danışırıq. Bəs necə etmək olar ki, faydalı qazıntı yataqları istismar olunarkən bunun təbiətə təsiri olmasın? Xüsusi reportajımızda elə bu barədə danışırıq. Dünya yaranandan axtarışdayıq. Yaşama, inkişafa dair bütün resursların axtarışında. Bunlar təbii sərvətlərin də kəşfinə gətirib çıxardı. Tapıldı, quruldu, möhkəm bir dünya inşa edildi və sənaye nəhəngləri formalaşdı. Ancaq dünya nəhənglərindən deyil, Cənubi Qafqaz regionunda gücə çevrilən Azərbaycandan danışacaq. Nə xoş ki, yeraltı və yerüstü sərvətlərə sahib ölkələr arasında Azərbaycanın da adı var. Dağ mədən sənayesinin tarixi isə 1800-cü ilə gedib çıxır. Bu sayədə perspektivli ərazilərimizdən biri də Gədəbəy Daşkəsən bölgəsidir. Azərbaycanın iri inzibati ərazilərindən Daşkəsən də təbii sərvətlərlə zəngin yerlərdəndir və mədənçilik sahəsi üzrə də ad qazanıb. Həmin o tarixi izləri Daşkəsənin dağlarında görmək mümkündür. Sovet dönəmində burada dəmir, alunit, mərmər və digər faydalı qazıntılar çıxarılırdı. Əbəs yerə mədənçilik tarixinin izlərindən danışmadıq. Baxın, o dağların arasında çıxarılan faydalı qazıntıların daşınması üçün kanat xəttini görürsünüz. Həm kanat xəttini, eyni zamanda İstismarı çoxdan dayandırılan mədən sahələrini Daşkəsənin bir sıra yerlərindən müşahidə etmək mümkündür və bu da ərazinin dağ mədən keçmişindən xəbər verir. Bugün üçün isə dağ mədən sənayesi Azərbaycanda qeyri-neft sektorunun ən gəlirli sahələrindəndir. Elə bol hasilatlı faydalı qazıntı yataqlarından biri Çovdar məhz Daşkəsəndə yerləşir. Yatağın hər iki fazası üzrə çıxarıla bilən qızıl ehtiyatı 561 min unsiyadır. Hazırda yatağın ikinci fazası işlənir. Qızıl və gümüşün hasilat, istehsal və emalı olduqca mürəkkəb mərhələlərdən keçir və bütün bunlar baş verərkən ətraf mühitə təsir gücünü azaltmaq qarşıya qoyulan hədəflərdəndir. Amma necə? Çovdar qızıl yatağının yerləşdiyi mövqedə ətraf mühitin ən zəngin olduğu ərazilərdəndir. Dağların əhatəsində suyu və havası təmiz ərazi düşünün. Məqsəd qeyri-neft sektorunun inkişafına çalışarkən az öncə sadaladıqlarımızı da qorumaqdır. Məsələn, gündəlik, həftəlik və rüblük, su, toz və səs-küyün ölçülməsi ilə bununla həm insan sağlamlığı, həm də ətraf mühit güvəndə saxlanılır. İqlim dəyişikliklərinin təsirlərinin minimuma endirilməsi istiqamətində mütəmadi olaraq ağac əkmə aksiyaları təşkil edirik. Bundan əlavə olaraq ekoloji iməziklər, təmizlik aksiyaları həyata keçirilir. Yerli və nadir bitki növləri aşkarlanır. Misal üçün Zəngəzur rozası, Nizami rozası və digər nadir bitki növlərinin toxumları aşkarlanır. Onlar çeşidlənir, təcrübə sahəsində artırılaraq çoxaldılır və mədən sahəsinin ətrafındakı geniş sahələrdə əkimi həyata keçirilir. Azərbaycanın dəyişkən iqlimi sanki Daşkəsəndə daha qabarıq nəzərə çarpır. Ətraf mühitin qorunması və dağ mədən sənayesinin inkişafı tandem üzrə apardığımız müşahidələrin ikinci günü. Təbiət bizə ilk gündəki xoş simasını göstərmir, amma yağmurun da öz yeri var. Daşkəsəndə, dağlarda bugün də faydalı qazıntı yataqları mövcuddur və bu yataqlar işlənir. Lakin bu proses Murovdağ silsəsi boyunca uzanan meşə masivləri, həmçinin ərazinin flora və faunasına təsirsiz ötüşməlidir. Əslində, bunun üçün davamlı olaraq ekoloji monitorinqlər aparılır. Həmçinin biomüxtəlifliyin qorunması da vacib məsələdir. Sonuncunun tətbiqi üzrə daha bir layihə. Nəzərə alsaq ki, mədən ətrafında su hövzələri boldur, həmin ekosistemlərin qorunması, balıq növlərinin populyasiyası məqsədindən su hövzələrinə balıq körpələri buraxılır. Yaxınlıqdakı Zağalı gölü buna nümunə ola bilər. Həmçinin çay və göllərin sahilləri çeşidli tullantılardan təmizlənir. Bu
bu üsulların tətbiqi ilə yanaşı həm də dünya təcrübəsini öyrənmək. Məsələn, hansı növ texnologiyalardan istifadə edilə bilər ki, çalışmaların ətraf mühitə təsiri daha da minimallaşdırılsın. İndi qarşıya qoyulan hədəf həm də budur. Yaşıl dünya naminə. Nərmin Kərim, Çingiz Qəniyev, Zaur Hüseynov, Astava Xəbər. Və elə yeri gəlmiş.